Sərtləşdirilmiş karantinle bağlı 14 dekabrdan etibarən Respublikanın digər rayonlarında olan Bakı qeydiyyatlı şəxslərin paytaxta qayıtmaları məsələsinə aydınlıq gətirilib. Daxili İşlər Nazirliyindən reala verilən məlumata görə, Respublikanın şəhər və rayonlarına gedən Bakı şəhər üzrə daimi qeydiyyatda olan şəxslər yalnız öz avtomobilləri ilə, avtomobilləri olmayanlar isə rayonun və şəhərin hüduduna dək taksilərdən istifadə etməklə paytaxta geri qayıda bilərlər.